Sözün əsl mənasında sənin qızının yuvası qurulur. İlahi, inana bilmirəm. Tanrı bir şey eləmək istəyəndə Bayron heç nə bu işə mane ola bilmir. İlahi, bu nə taleydi bizə yazmışsan? İndi xoşbəxtsən, hə? Gəlin götürmək üçün ən uğurlu gün elə sabahdır. 15 min rupi? Bəli, ağa. Kiçik gəlin, 16 aprel, saat 17.30-da, Dalğada. Surnanı elə sabah gəlin köçürməliyik.